İnsanlar her şeyin en büyüğünü gördükte valeh olurlar. Heyvanlar istisna değil, filler, balinalar vesaire. Lakin söhbet bu heyvanlardan yok. Dünyada mevcudluğuna inanabilmeyeceğimiz heyvanlardan gedir. Bugünkü videomuzda təqdim edeceğimiz heyvanlar indiyədək yerdeki heyvanlar arasında en büyüğü değil. Lakin öz növlərində en büyük təmsilci olmaları ilə diqqətə layiqdirlər. Gəlin vaxt itirmədən videomuza keçid alaq. ABŞ-ın Michigan ştatındakı Zeus ləqəbli bu it dünyanın ən hündür iti kimi Guinness-in rekordlar kitabına salınıb. Onun uzunluğu 1 metr 12 santimetrdir. Arxa pəncələr üstündə durduqda isə pəncələrlə boyunun ölçüsü 2 metr 20 santimetrə çatır. 79 kiloqramlıq itin sahibi itə hər gün 14 kiloqram yemək verir. Sahibi deyir ki, küçədə itini gəzdirəndə ətrafdakı insanlar tez-tez it və yaxud at gəzdirdiyini soruşurlar. İtin boyu normadan artıq olduğuna görə sahibi onun daşınması üçün çox vaxt yük maşınından istifadə edir. Onun sözlərinə görə, əgər it bilmədən onun ayağını tapdalayarsa, həmin yer dərhal göyərir. Dünyanın ən böyük heyvanlarından biri Belçikada yaşayır. Adı Big Jake olan bu at Belçika cinsidir. Big Jake'i diğer atlardan fərqləndirən cəhət isə onun boyudur. Onun boyunun hündürlüyü nə az nə çox, düz 2 metr 17 santimetrdir. Böyük Jake bu keyfiyyətinə görə dünyanın ən hündür atı adını alaraq Guinness-in rekordlar kitabına girib. Deyilənə görə bu at hətta doğulan zaman da hündür boylu və ağır çəkili olub. 11 yaşındakı atın çəkisi isə 1 tondur. Çinin Henan bölgəsində dünyanın ən böyük donuzu saxlanılır. 3 illik donuzun uzunluğu 2 metr, hündürlüyü 1 metr, çəkisi 750 kilogramdır. Dişi cins olan donuzun kəsilməməsinin səbəbi sahibinin onun nə qədər böyüyəcəyini gözləmək istəməyidir. Qeyd edək ki, indiyədək bu sahədə dünya rekordu ABŞ donuzuna məxsus olub. 1933-cü ildə onun çəkisi 1157 kilogram olub və rekord indiyədək dəyişməyib. Bu öküz dünyanın ən iri öküzlərindən biridir. Çəkisi ton yarım, hündürlüyü isə basketbolçu boyu qədərdir. Golşdino Friziski öküz cinsindən olan Kinkers adlı bu öküz öz cinsinin ən nəhəngidir. Adətən belə cinsin öküzlərinin çəkisi 600 kg, hündürlüyü isə 150 cm olur. Ferma sahibi Jeff Pearson bildirib ki, Kinkers normal ölçüdə olmadığı üçün onu satmaq mümkün olmayıb. Çünki öküz heyvanlar üçün nəzərdə olan nəqliyyat vasitəsinə sığışmayıb. Kinkersin hündürlüyü 212 cm-dir. Məhz buna görə dünyanın ən böyük inəyi kimi Guinness-in rekordlar kitabına düşüb. Guinness-in rekordlar kitabına adı yazılan dünyanın ən böyük dovşanı olan Darius ildə 4000-dən çox kök yeyir. Dovşanın sahibi Anette Edwards dovşanın illik kök xərci üçün 2000 İngiliz funt sterling xərcləyir. Dovşanı çətinliklə qucağına alan 6 yaşındakı qızcığazla dovşanın birlikdə görüntüləri sosial şəbəkələrdə insanların böyük marağına səbəb olub. Nəhəng dovşan eyni ilə bir ev iti kimi yaşayır. Sahibi ilə birlikdə televizor seyredir. Darius az qala bütün günü kök yeyir. İldə 4000-dən çox kök yeyən Darius bir gündə 12 kök, kələm və alma istehlak edir. Ətrafdan onu görən insanlar təəccüblərini gizlədə bilmir. Hətta bəzi insanlar bu dovşanın itdən də böyük olduğunu düşünürlər. SpongeBob adlı bu pişiyin 9 yaşı var. Onun çəkisi isə 12 kilo 70 qramdır. O dünyanın ən böyük pişiyidir. Pişiyin sahibi olan Kendra Mara deyir ki, o çox böyük olduğu üçün təmiz qala bilmir. Biz onun yeməyini nizamlaya bilmədiyimiz üçün o getdikcə kökəldi. Biz pişiyi onun üçün xüsusi düzəldilmiş sənbildə daşıyırıq deyə o bildirib. Hazırda SpongeBob'a xüsusi pəriz tətbiq edilir. Bütün heyvanların ən nəhəngləri ilə tanış olduq. İndi isə Pakistandakı yer kürəsinin ən nəhəng keçisinə nəzər salaq. Bu nəhəng keçi Paşa Mossi'nin təsərrüfatındadır. Keçi ölçülərinə görə Guinness-in rekordlar kitabına düşüb. Çəkisi 300 kg, hündürlüyü isə 170 cm-dir.
Keçinin sahibi bu ölçülerde başka bir keçinin bu rekordu yeniden kıracağına inanmır. Çünkü 300 kilogramlık çeki keçi için hiç de normal değil. Ve bununla da bugünkü videomuzun da sonuna geldik. Gelen videolarda görüşene dek.